Bir neçə gün əvvəl 19 yaşlı Azərbaycanlının Rusiyada polis tərəfindən güllələnməsi sosial mediada ildırım effekti yarattı. Gününüzün günorta çağı, yol polisi əməkdaşı soydaşımızı xidməti silahı ilə vurub öldürdü. Amma əvəzində nə oldu? O baş verdi ki, ötən gün Rusiya İstintak Komitəsinin sədrinin tapşırığı ilə qatil polis əməkdaşı ev dustağı kimi buraxıldı. Məsələ ilə bağlı Azərbaycanın ictimai fəalları Putinə etiraz məktubu ünvanladı. İndi bilmirəm, məktub yetişdi ya yox. Xatırlayırsınızsa, mayın 28-də Azərbaycan əsilli Rusiya vətəndaşı Vəkil Abdullayev Rus polisi tərəfindən odlu silahla qətlə yetirilmişdi. Hadisə Azərbaycan ictimaiyyəti tərəfindən təbii olaraq birmənalı şəkildə etirazla qarşılandı. Polisə layiqli cəza verilməsi üçün sosial media üzərindən Rusiya tərəfinə ədalət naminə təzyiqlər başlandı. Amma buna baxmayaraq, ötən gün Rusiya İstintak Komitəsinin sədrinin tapşırığı ilə polis əməkdaşı barəsində seçilmiş həbs qətimkan tədbiri ev dustaqlığı ilə əvəzləndi. Bundan başqa məsələ ilə əlaqədar Rusiya Federasiyası Cinayət Məcəlləsinin dövlət məmuruna qarşı zor tədbiq etmə, dövlət məmurunu təhqir etmə maddələri ilə cinayət işi başladıldı. Necə deyərlər, biz saydığımızı saydıq, əvəzində nə baş verdi? 286-cı maddədə vəsvə səlahiyyətlərini aşma, 118.1-ci maddə isə ehtiyatsızlıqdan sağlamlığa zərər vurma maddəsi ittiham olunur və sonda yekun məhkəmənin Rusiya Federasiyasının məhkəmələrinin hökmü ilə Aleksandr Qusiyev azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırıla bilər. İndi bu istintaqın gedişatının nəticəsindən asılı olaraq sonda məhkəmənin hökmü ilə yekun qərar verilməlidir, yekun hökm çıxarılmalıdır. Ümid etmək istəyirik ki, Rusiya bu məsələni diqqətdə saxlayacaq, günahkar öz ciddi cəzasını alacaq və onun ev dustaqlığına buraxılması hələ onun günahsız olması demək deyil. Eyni şeyi biz Rusiya tərəfdən tutulmuş iki azərbaycanlı gəncə qarşı da edilməsini, onların ev dustaqlığına buraxılmasını da gözləyirik. Hadisə zamanı çəkilən videolar gənclərin müqavimət göstərmədiyini və silah tədbiqinə şərait yaradacaq davranışlara yol vermədiyini sübut etdi. Axı Rusiya hökumətində belə bir qanun yoxdur ki, polis nəfəri kim istədi güllələsin, istədiyi zaman silahından istifadə etsin. Bildirilir ki, hadisə ehtiyatsızlıqdan baş verib, belə ehtiyatsızlıq ssenarisi mi olur? Qol burulur, silah çıxarılır, güllə yüklənir və atəş açılır. Digər bir versiya isə qorxutmaq və əmrə tabe etdirmək məqsədi ilə edildiyidir ki, bu versiya da çox absurddur. Çünki həm qarşı tərəf müqavimət göstərmir, həm də qorxutmaq üçün ayaqdan da atəş açıla bilərdi. Təəssüf ki, nə qədər çalışsaq da, 19 yaşlı Vəkil Abdullayevi həyata geri qaytara bilmərik. Amma ən azından cinayətkarın layiqli cəza alması üçün təzyiqlər göstərə bilərik. Həmin gənc Rusiya vətəndaşı olduğuna görə rəsmi surətdə biz bu məsələyə qarışa bilmirik. Ancaq bununla belə məlumdur ki, Rusiyadakı Azərbaycan diasporunun görkəmli nümayəndələri, Rusiya ilə əlaqəli olan Bakıda yaşayan Azərbaycan ziyalıları, eyni zamanda Azərbaycanın tanınmış jurnalistləri də məsələ ilə bağlı Rusiyanın hakimiyyət orqanına müraciət ediblər. Mən hesab edirəm ki, Azərbaycan tərəfinin reaksiyası daha sərt olmalıdır. Azərbaycan tərəfinin reaksiyası daha adekvat olmalıdır və bununla bağlı Azərbaycan nümayəndə heyəti bu cinayətin araşdırılması üçün də Rusiyaya səfərə getməlidir. Mən belə başa düşürəm. Çünki biz bu tip məsələlərdə həqiqətin üzə çıxarılmasına və günahkarların cəzalandırılmasına nail ola bilməsək, o zaman bu yeni-yeni cinayətlərin də, bu səpkidə olan cinayətlərin də yenidən törədilməsinə səbəb ola bilər. Cinayətkar birmənalı şəkildə cəzalandırılmalıdır. Çünki cəzalandırılmasa, sabah nahaq yerə günahsız insanların qanı axıdılacaq. Dünya onsuz da uçurum həddindədir. Uçuruma yuvarlanmaq riski altındadır. Belə olan halda bu kimi əməlləri diqqətsiz qoymağa dəyərmi? Bizim ölkəmizdə 10 milyondan çox insan yaşayır. Bu insanlar müxtəlif etnik, dil qruplarına və müxtəlif millətlərə mənsubdular. Onlar hamısı bugün firavan şəkildə, irqçilikdən, ayrı-seçkilikdən uzaq yaşayırlar və sözü gedən hadisə ilə bağlı ədalətli, qərəzsiz qərar gözləyirlər. Milliyyətindən, dinindən, irqindən asılı olmayaraq, hər kəs Rusiya qanunvericiliyinin ədalətli qərar verəcəyini gözləyir və tələb edir. Kamal Hüseynli, Samir Göylərli, Hər Həftə.